Trio onu burada davet edirəm. Və bir şey deyim, bugün məclisi bizə Rusiyadan və başqa yerlərdən telefon rəngləri, təbrikləri var elə. Babəkin bu gözəl musiqisinə qoşularaq onların təbrikini deyim. Babəkin avazına qoşulsun onların təbrikinə. Səxavət qardaşımız, Moskvadan zəng edib. Həqani qardaşımız, Səfər qardaşımız Rusiyadan zəng edib, təbrik edirlər. Eyni zamanda Roma qardaşımız Balakəndən zəng edib, təbrik edir. Mən hər birisinin adından ayrı-ayrı da bu gözəl gün ürəkdən təbrik edirəm. Mübarək olsun. Sözsüz ki, onların təbriklərini Babəkin avazına qatıb Allahın dərgahına asimana ucaldacaq. Musiqinin səsindən, musiqinin dilindən bu təbriki bütün dünya başa düşsün. Axı musiqinin dilini bütün dünya başa düşür. Buyursun Babək bəy. Çox sağ ol Rəşad müəllim. Ana seyyah istəyirlər burada dostlar. Buyurun dinləyə bilərsiniz. Süfhə kimi durur keşikdə Bəzən süfhə kimi durur keşikdə Amənin qayğımayım qalanma Gah öz qucağında, gah da beşikdə Gah bucağında, gah da beşikdə Mənə həzin, həzin, lay lay çalan mənə Yuxu Yuxu gözlərimdən ərşə çəkin Ana Ay ana, qurban olum, lay lay çal, yatın Dərdim çox ağırdı, belim bükülüb Səsini eşidim, dəhqəmi atım Ana, ay ana, qurban olum, layla çal Layla çal, yatır Sevindir nabatla, noğulla mən Ovundur bir şirin nağılla mən Titrək əllərinlə Titrək əllərinlə sığalla məni Qoyma bu çirkablarda boğulum Batır Ana Ay ana qurban olum layla çal Layla çal yatır Bir zaman güllü bir beşikdə yatır Sən durdun süphə tək keşikdə yatır Sən mənim musiqim Muğamım, nənnim, bayatım De ki, de ki son arzuma, kamıma çatım Ana, ay ana qurban olum, layla çal Layla çal, yatım, xayş edirəm Analar şərəfinə bir alqış ucalda Tanrı görsün analarımızı Sağ ol, ay iltiqam, ürəyinə qurban olum Sağ ol, balaca, böyük ürəyinə qurban olum Gör də bu balaca bədəndə nələr yatır Thank you.
yaşlısın.